Bugünkü dərsimiz keçmiş zamanda e, when və while-ın işlənmesidir. Yəni biz when-lə, while-dan sonra keçmiş davam etci zamanı yaza bilərik, yoxsa keçmiş sadə zamanı? Bunu müzakirə edəcəyik. Birinci yerin uzlaşmalarına baxaq. When-dən, when-dən öncədə, sonra da past simple yaza bilərəm. Heç bir problemimiz yoxdur. When-dən sonra past continuous yaza bilmirəm və nə sonra past simple yaza bilərəm, digər tərəf past continuous zamanda da işlənə bilər. Hər iki forma düzdür. Sadəcə o, tərcümədə biraz fərq var. Yəni hərəkətin ardıcıllıq fərqi var sadəcə olaraq. Nümunə nəzərdən keçirək. I was having dinner when you went to the store. E, tərcüməsi belə olur ki, e, mən nahar edəndə sən dükana getdin ə when-dən sonra biz when-dən sonra keçmiş zaman, yəni past simple went işlətdik. Biz də biliriyik qonun keçmişi wentdir. Digər cümləmiz, digər hissəsində isə cümlənin was having, yəni past continuous işlətmiş olduq. Qaydamız düzgün ödəndi. Digər nümunəmizə gözdən keçərək, I opened the door when you knocked it. Sən qapını döyəndə mən açdım. When-dən sonra Past simple işlətdik, not sözünə id şəkilçisi əlavə elədik. Əncə də past simple işlətdik. Open sözünə id şəkilçisi əlavə edildi. Heç bir səhv də yoxdur. While-ın uzlaşması isə belədir. While-dan sonra past continuous, while-dan öncə də past continuous işlənir. Yəni was/were + ing-lərlə istifadə olunur. While-dan sonra past continuous, yəni was/were + ing işlənir və ya hoxda while-dan öncə isə sadə zaman işlənir. Po simple işlənir və yəni ki, feil idiy şəkilçə əlavə olunur və yaxud da feil qaydasızdsa irregular verbdüsə, feil kökdən dəyişəcək, ikinci sütun sözlərdən istifadə eləyərək düzəldəcək. İndi isə nümunəyə baxaq. He was fixing a car while his mother was preparing dinner. O anası naharı hazırlayarkən maşın təmir edirdi. Burda da while-dan ə, öncə davam edici zaman gəlmişdi, while-dan sonra da davam edici zaman vermişdi. Diqqət etməliyik ki, while keçmiş davam edicilərlə və ya keçmiş davam edici, keçmiş sadə zamanla işlənir, işlənir. Yəni keçmişlə uzdaşması mövcuddur. Ə, deməli, bu cümləyə də diqqət yetirərək burda he fixed a car while his mother was preparing dinner. While-dan sonra həm keçmiş davam edici zaman yaza bilərik, yəni was preparing əvvəldə keçmiş sadə zaman yaza bilərik, fixed. Bağlı bir neçə testin e, nümunəsinə baxaq. Baxın, məsələn, burada while işlənib. Biz əsas buna baxırıq. Heç günə, heç e, tərcümə falan heçninə baxmırıq. Mən bilirəm ki, while-dan sonra yazıram past continuous. O zaman cavablardan A bəndi, B bəndi, C də bəndi gedir. Cavab qalır 1 dənə E bəndi. Mən bilirəm ki, ön hissədə, yəni while-dan öncəyə past continuous-də yaza bilərəm. Past simple-ı yaza bilərəm. Yəni hər ikisi düzdür. Mənim variantlarımda da past continuous verib, düzgün cavab E bəndi olur. Digər bir nümunəyə də baxaq. Burada da while verilir. Lakin indi diqqət yetirəyəm, wild-dan sonraya baxaq birinci. Wild-dan sonra past continuousdur. O zaman A bəndi, C bəndi və D bəndi səhvdir. Cavab qaldı B ilə E bəndi. Mən də bilirəm ki, wild-dan öncə bayaq qeyd etdiyimiz kimi ya yeah past oy. Ya yeah past continuous yazacağım. ya da past simple. Ona göre de cevabım burada burada past continuous vermeyip present perfect verip cevabı kalır ye bende yeniden. Ben bağlı da bir test nözlerden keçirik. Ee, when var. Ben'den sonra yazabilirim. Past simple. Past simple yazıramsa B variantı ve Y variantı gelir. Past simple yazdım. Digər cümə, digər hissəsini yaza bilirəm. Yenə past simple. E, sorry. Past simple. Dediyimi yazım. Past simple digər bir də yaza bilirəm. Past continuous. Nə edib mən baxıram ki, ikinci tərəfimdə burada present perfect verib. Present continuous verib. Demə bu deyğüncə cavab qaldı C bənd. Past tense, past simple, past continuous.